Yəni əlini tanımadan insan haqqı tanıya bilməz. Peyğəmbəri tanıya bilməz. Ənə Mədinətül ilm və Əliyyun babuha. Peyğəmbər buyurur, mən elmin şəhəriyəmsə Əli onun qapısıdır. Qapını açmamış şəhərə girmək olmaz. İstəyirsən Peyğəmbəri tanıyasan və Allahı tanıyasan, gərək bu qapıdan daxil olasan. Bu qapı ilahi mərifətin qapısıdır və Əlini tanımağın yolu, Əli ilə Quranın bir bənzərliyi var. Əli ilə Quranın, Peyğəmbərlə Quranın, Əhl-i Beytlə Quranın bir oxşar cəhəti var. O budur ki, Quran haqqında Allah buyurur, la yəməssuhu illəl mutəhhərun. Buyurur, Quranı paklardan başqa heç kəs başa düşməz. Ola bilər adam Quranı əzbər bilə, amma Quranın arxasında olan mənaları paklanmış insanlar, ürəyi təmizlənmiş insanlar tanıya bilər. Əhl-i Beyt də belədir. Ola bilər adam Əlinin doğulduğu ili əzbər bilə, yadda saxlaya. Əlinin həyatını oxuya, əzbərliyə, hansı döyüşlərdə nə şücaət göstərib, amma Əlini tanımaq üçün bu kifayət eləmir. Əlini tanımaq üçün gərək ürək təmiz ola, qəlb təmizlənə, insan özünü təmizləyə ki, Əliyə mərifət qazana bilə. Və Əliyə mərifət qazanmaq üçün özü təmizləmək lazımdırsa, insanın özünü təmizləməsi üçün Əlinin məhəbbəti yenə də yardımçıdır. İnsan Əlinin məhəbbəti vasitəsilə təmizlənir və təmizlənməsi vasitəsilə də Əlini tanıyır. Əlini tanımaqla da Allaha yönəlir. Bu, Əleyhisselam haqqında bir neçə cümlə idi ki, icazə verin ki, bundan artıq vaxtınızı almayayım. Allaha çox şükür edirəm ki, Allah bizi bu yola hidayət edib ki, biz Əleyhisselamın vilayətini qəbul edən insanlardanıq. Bu Allahın xüsusi nemətidir və Allahdan istəyirəm ki, bizi Əlinin məhəbbəti ilə yaşadıb, bu məhəbbətlə dünyadan aparsın. Və bu dünyadan köçən günü, qəbrin əvvəl gecəsi deyirlər, ən qorxulu gecədir. İnsan təzə bir aləmə gəlib çıxıb, deyirlər, o vaxtı, sual olunan vaxt Əlinin vilayətini tanıyanların başı üstünə ağa özü gələr, mübarək qədəmləri ilə diyanar başı üstündə və xoş o adamın halına ki, suallara cavab verəndə Əleyhisselam başı üstə diyanar və mələklərə buyurar ki, o məni sevən adam olub, o mənim aşiqim olub və ona sual verməyin. Nə sualınız var, mənə verin, mən onun əvəzindən cavab verim. Və o zaman heç bir mələk cürət eləyib, Əlidən soruşa bilməz, mən Rabbuk, sənin Rəbbün kimdir? Heç bir mələyin buna cürəti çatmaz. Allah bizi Əleyhisselamı tanıyanlardan qərar versin inşallah.